Koronavirusa yoluxan müğənni Xatirə İslam və həyat yoldaşı Fəxrəddindən yeni xəbər var. Big Az xəbər verir ki, xəstəxanaya yerləşdirilən cütlüyün səhhəti yaxşılaşıb. Bu haqda Xatirə özü məlumat yayıb. Şükürlər olsun ki, salamatçılıq oldu, təhlükəni atlatdıq. Allah hamınızdan razı olsun. Allah bu gözəl ayda heç kimə dərd verməsin. Biz də içində deyə Xatirə bildirib. Mədəniyyət Nazirliyinin vəzifəli şəxsi koronavirusdan vəfat edib. Big Az reporta istinadən xəbər verir ki, Nazirliyin Biləsuvar Regional Mədəniyyət İdarəsinin baş məsləhətçisi və Cəbrayıl rayonu üzrə nümayəndəsi Kamran Quliyev 63 yaşında dünyasını dəyişib. O, bir müddət əvvəl COVID-19 infeksiyasına yoluxubmuş. Allah rəhmət eləsin.